Şəkidə musiqi bayramı yaşanır. Bugündən şəhərdə Beynəlxalq Musiqi Festivalı işinə başlayır. Açılış mərasimi keçirilən Beynəlxalq Musiqi Festivalında dünyanın bir neçə ölkəsindən eləcə də Azərbaycan musiqiçiləri iştirak edir. Bölgədən Xatirə Əkbərovanın reportajı. Azərbaycanın ən qədim mədəniyyət mərkəzlərindən biri olan Şəki yenidən öz qapılarını İpək Yolu Beynəlxalq Musiqi Festivalı iştirakçılarının üzünə açdı. Açılış mərasimində ilk olaraq festivalın rəmzi simvolunun təqdimatı oldu. İpək Yolu 6-cı Beynəlxalq Musiqi Festivalının təntənəli açılışına Türkiyənin Çukurova Dövlət Simfonik Orkestrinin konserti ilə start verildi. Nəfərli heyətlə çıxış edən orkestrin əslən azərbaycanlı olan rəhbəri bu möhtəşəm musiqi bayramında iştirakçılarından məmnunluğunu bildirdi. Çox heyecanlıyım, çox qürurluyum təbii ki. Güzel bir organizasyon. Azərbaycan Bəstəkarlar İttifaqının və Şəki Şəhər İcra Hakimiyyətinin birgə təşkilatçılığı, Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə keçirilən festivalda bir sıra xarici ölkələrin, eləcə də Azərbaycanın tanınmış musiqi kollektivləri, ölkəmizdə yaşayan azsaylı xalqların folklor, mahnı və rəqs ansambulları iştirak edir. Burada muğam konserti olacaq, ustad dərsləri olacaq və öz gedişatı ilə festival yeni-yeni şəkilliləri də, turistləri də özünə cəlb edəcək. Konsertin sonunda Şəki Şəhər İcra Hakimiyyəti adından iştirakçılara festivalla bağlı xatirə hədiyyələri təqdim olundu.